Salam, hər vaxtınız xeyir olsun. Yeni gündə yeni vlogla xoş gördük hər birinizi. Bugünkü vlogum 2 günlük vlogdur. Qızlar onun üçün bir video yerləşdirdim. Yəni az-az çəkiliş etmişdim. Bir video da az olduğu üçün 2 vlogu, yəni videonu birləşdirib bir vlog düzəltdim, yığdım. Alışveriş olmuşdu, evə lazım olanlar alınmışdı, süt alınmışdı, buzludur, buzu açılsın, pişirəcəm. Həm də bu videomu çəkdikdə hələ yəni Ramazana daxil olmamışdı, yəni Ramazan girməmişdi, belə deyim. Onun üçün hazırlıqlar gedirdi, süt aldırmışdım ki, mən hər Ramazanda, iftarda ilk öncə firini hazırlayıram, firini yeyilir, sonra yemək yeyilir. Onun üçün sütü də buzu açılsın, pişirəcəm. Bu yağları isə şirinətlərdə istifadə edirəm. Yemək üçün kərə yağı alıb, əridirik, onu istifadə edirəm. Yəni yeməklərdə, sulu yeməklərdə. Bunları isə şirinətlərdə istifadə edirəm. Onu da deyim, Allah bütün tutulan orucları qəbul etsin, edilən duaları qəbul etsin. Artıq yəni oruc başlanıb tutulur. Amma bu videom dediyim kimi orucluq girməmişdən, daxil olmamışdan öncə çəkmişdim. Belə, bazarlığı yerləşdirim, sonra keçim, əlavə bir aşağı mərtəbədə otağımız var, oranı təmizləməyə. Əvvəl o otaq mətbəx olub, biz də mətbəx kimi işlətmişik. Arxasında yəni onun üçün kafellər var, sökülməyib, elə də qalıb, yəni qoymuşuq elə də qalıb, oranı təmizləyəcəm. Sonra keçəcəm səhəri günü həm mağazaya getdik, həm də mətbəxə təmizlədim. O hissələrində hərəsindən bir az da çəkiliş etmişəm. Bu arada onu da deyim, bu videomu da yerləşdirdim, səməni düzəltmişdim, yəni buğda islatmışdım, düzəltmişdim. Artıq buğdalar, yəni düzərən buğdaları sərəcəm, qarşıdan Novruz bayramı da gəlir. Ənənəvi olaraq, yəni bizim milli bayramımız olduğu üçün mən də səməni də hazırladım. Belə düzərən səmənləri yığım, sərim, belə padnoslara, qablara. Tək özüm üçün etmədim, yəni çox etmişəm, elə bilərsiniz, tək özüm üçün etməmişəm, eltilərimi də verəcəm, onun üçün biraz çox artıq qoydum, çox oldu. Belə, səmənləri də sərim isladım, sonra keçim təmizliyə. Keçdim otağa, otağı yığışdırmağa, pərdələrini çıxartdım, atdım maşına yuyulsun, yuyulana qədər mən də divarına boya çəkəcəm. Əvvəlki boyadan qalmışdı, yəni öz boyasından qalmışdı, onu da vurdum divara.
biraz ləkələri var idi, onun üçün vurdum, həm də qalmışdı keçən ildən vurdum. Sonra xalçasını yığışdırmışam, qızlar bir tərəfə qoymuşam, təzə xalçada yumadım, sadəcə üzərini şotqalayacağam. Emulsiyanı çəkdim, pəncərələrini sildim, güllərimə də su verdim, sonra pərdələr yuyuldu, astım yerinə, patalokunu sildim. Belə nalça üzlərini çıxartmışdım, divan örtüyünü çıxartmışdım, yuyuldu, hava da qəşəng idi. Üzərinə dikəcəm, nalçıların üzərinə dikəcəm. Divanın arxasını da çəkdim, sildim, təmizlədim. Yerini də sonda sildim, radiatorunu təmizlədim, qapısını falan hamısını təmizlədim. Sonda xalçasını sərdim, üzərini də şotqalayıb tosturanladım və otağı bitirdim. Və yollandıq səhər günü də artıq yollandıq mağazaya. Mağazada da dəsmal falan bir iki dənə aldıq. Bir də qızım üçün geyimlər aldıq. Burada neçə vaxtdır artıq bu mağazadan elə alış-veriş edirik. Rahat bir mağazadır. Alış-verişimizi etdik, gəldim. Yəni elə tezcə dəsmalları aldığım hissəni çəkiliş edib, tez çəkiliş etdim və keçdim təmizliyə. Belə bunları elə də qalın, yəni belə dəsmal deyirlər, mətbəxtə işlətmək üçün aldım.
Burada da keçdim mətbəxi təmizləməyə. Mətbəxin dolabların içərisindən bütünlüklə şkafların içərisinə tökdüm, təmizlədim, yerləşdirdim. Burada da yenilədim dəsmallardan birazını da, çay dəsmallarını, əl dəsmallarını yenilədim. Şkafın içərisinə də sildim. Burada onu deyim, biraz qarışıq yığmışam, çünki ipdə də dəsmallarım var idi, yığıb ütləyib yerləşdirəcəkdim. Onun üçün biraz önəm vermədim, yəni səliqəsinə, çünki onları da yerləşdirəndə səliqəyə salacağım, rəngləri bir, yəni rəngsiz ağları bir yerləşdirəcəm. Burada da mətbəxdə də dediyim kimi bütün dolabların, şkafların içərisini sildim, yüz qapaqlarını sildim, patalokunu sildim, divarını sildim, soyuducunun bütün yəni içərisini töşdüm, sildim. Dediyim kimi biraz yana hissə-hissə çəkmişəm. Çox çəkiliş etmədim. Vaxt çox gedir. Stolların üzlərinə hava yaxşı idi. Stulları daha doğrusu, stulları da hava yaxşı idi. Üzərinə ilk dəfə idi mətbəxə yana qoyduqda, qoyduqdan sonra silirdim üz hissələrini. Vanişlə sildim üzlərini, qoydum həyətdə. Bir neçə saat qurudu. Belə yerini də xalçasını da qaldırmışdım, alt hissələrini bütöv sildim, üzərini də şotkaladım, mətbəxində xalçası təz olduğu üçün yumağa ehtiyac olmadı, sadəcə toz soranlayıb şotkaladım, mətbəxi də belə bitirmiş oldum. Bu da Trendyol'dan olan sifarişimdir. Bunu özüm üçün sifariş etməmişəm, bacım üçün sifariş etmişəm. Bacım istəmişdi, neçə vaxt idi, mən sifariş etdikdən sonra xoşu gəlmişdi, istəmişdi, amma Azərbaycana çatdırılması dayandırılmışdı o vaxtdan. Yəni olmurdu Azərbaycana çatdırılması. Mən bir yana bunu reklam etmişdilər. Yəni belə deyim də səhifələrin birində reklamda etmişdilər. Gördüm ki, artıq bu qablar açılıb. Sonra bacım istəmişdi, onun üçün sifariş etdik. Burada 24-lüyü yazıb, məqsədim yəni çəkiliş etməyə əslində YouTube üçün deyildi, amma sonunda gördüm elə uyğundur YouTube üçün, sonra yerləşdirdim bu videomun sonuna. Bunun üzərində 24-lü yazmışdım, amma mən 30-lu sifariş vermişdim, onun üçün açdım içərisinə video çəkiliş edəyə də və bir də görürsünüz, səhv anlaşılma olduqda video və yaxud da şəkil istəyirlər, Trendyol. Onun üçün videosunu da çəkiliş etmişdim. Amma 24-lü yazılmışdı, amma elə içərisində 30-lu idi. Yəni 30-lu sifariş vermişdim. 30-lu da gəlmişdi. Çox gözəl idi. Həqiqətən qəşəng qablardır. Mən də istifadə edirəm. Rahat bir qablardır. Belə, hələ Trendyol'dan sifarişim var. Stulların üzərinə keçirtməyə, yəni üzlü sifariş etmişəm. İnşallah gəldikdən sonra görərik. Yoxlayaram, bilişdə atlaraq görüm hələ stulların üzərinə keçir, yoxsa yox. Buradakılar var idi mağazada, eyni formadaydı, biraz xoşuma gəlmədi, onun üçün almadım. Bir də onu deyim, bunu mən 20 gün haradasa öncə sifariş vermişdim. Təxmini 12-13 günə əlimə gəldi, çatdı. Bunu mən 20% endirimdə var idi. Həmin mən bu məhsulu vurduqda 20% endirimi də üzərinə əlavə edib. Bu qablar 30-lu qabı 22 manata sifariş verdim. Belə, videonu burada da sonlandırın. Videonu izlədinizsə, izləyib bəyəndinizsə, bəyəni şərəsi qoyub, dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.